Onlar gəlib Allahdan bağışlanmaq da istəyir, hacətlərini də istəyir. Amma bütün bunlardan daha mühüm olan dünən Ramazan ayının ən müqəddəs günlərindən hesab olunan Qədir gecəsi idi. Hər il insanlar bu günü məscidlərdə toplaşır. Səhərə qədər müxtəlif din alimlərinin danışıqlarına qulaq asırlar. Bu ildə Bakı məclislərində minlərlə insan var idi və din xadimi Hacı Şahinin ətrafına minlərlə insanın toplaşması xüsusi diqqət çəkdi. Həmin görüntüləri təqdim edirik. Yəni, eşidirəm mənim bəndəm. İmam Sadiq əleyhissalam buyurur ki, bu cavabı Allahdan eşidəndə o qədər ləzzət aldım ki, hacətim yadımdan çıxdı, istəyim yadımdan çıxdı. Bəli, bu gecə bizi bağışlayacaqlar. Bəli, bu gecə istədiyimizi verəcəklər. Heç kəs əli boş qaytarmayacaqlar. Amma bunlardan mühüm birisiz nədir? Bunlardan mühüm budur ki, Allahın mərhəməti bu gecə zuhur eləyir. Allahın rəhməti zuhur eləyir. Bəziləri sadəcə bu gecə bundan ləzzət almaq istəyirlər. Bu ləzzət ümidi ilə bura gəliblər. Mehribanlıqdan zövq almaq üçün, ləzzət almaq üçün. Könül dolusu nəfəs almaq üçün bu fəzadan. Rəhmətin zuhur elədiyi fəzadan. Bu insanların gözündən yaş axır. Bu rəhmət şövqünün gözyaşıdır. Rəhmətin şövqü çox böyüdü bunlar üçün. Hərdən soruşurlar, məyəm Ramazan ayı bayram ayı deyil, niyə biz ağlayırıq? Bu sualı verirlər. Bir dənə də sual verirlər ki, Quranı niyə başımızın üzərinə qoyuruq? Bəli, Ramazan ayı bayramdır. İmam Səccad əleyhissalam deyir ki, İdə əvliya, Allah övliyalarının bayramıdır. Bayram ayıdır bu ay. Amma bayramın mənası təkcə bu deyil ki, insan ürəkdən qəhqəhə çəksin, gülsün, ya rəqs eləsin, ya oynasın. Sevinc dərin olanda heç də ancaq qəhqəhəli gülüş şəklində zahir olmur. Sevinc çox dərin olanda bəzən şövq gözyaşı axır. Bəzən sevinci gözyaşı ifadə edir. İnsan belə səthi varlıq deyil ki, sevinci də səthi olsun. Və sevinci ifadə eləməyi də səthi olsun. Sevinc deməli elə məsələn qəhqəhə ilə gülməkdir. Xeyr. Bəzən sevinc o qədər dərin olur ki, gözdən ixtiyarsız şövq gözyaşı axır, sevinc gözyaşı axır. Mən hərdən fikir verirəm, burada deyirsən ki, Allah hamını bağışlayacaq, adamlar başlayır ağlamağa. Bu qəm deyil ki, bu şövqdir. Allah bu gecə bizi çağırıb ki, öz mərhəmətini bizə dadtırsın. Mərhəmət 30 gündür mən danışıram, 30 yox, 22 gündür. Kim iştirak eləyib bilirlər, mərhəmət ana mövzudur. Yaradılışın əsas mövzusudur. Allah deyir, gəlin sadəcə hiss eləyin ki, mən varam, sizi sevirəm, sevgimi yaşayın bütün vücudunuzla. Siz buna ehtiyaclısınız, siz keyf eləyirsiniz bunu hiss eləyəndə. Şeytan sizə bu mərhəməti unutturur, yaddan çıxardır, siz qəmə düşürsünüz. İnsanın vücudu eşqin odunda elə isinir, cənnət cəhənnəm də yadından çıxır. Hədislərdə var ki, cənnətdə Allah zuhur eləyəndə, cənnət nemətlərində insanın gözündən düşür. İnsan elə bir məstiyə düşür, elə bir keyfə düşür ki, heç nə diqqətində olmur Allahın o məhəbbətindən başqa, mərhəmətindən başqa. İnsanın gözü qamaşır bu mərhəməti görəndə. İmamlara baxın, deyin, məni odada atsan. İmam Səccad əleyhissalam deyir. O da atsan da yenə rəhməti axtaracam. Ruhum rəhməti tələb eləyir. İmam Səccad deyir, cəhənnəm odunu atsan da, odun çölələr arasından fəryadım ucalacaq. Eynə rəhmətü kəl vasə. Hanı bəs geniş rəhmətün? Mənə rəhmətündən daddır, nəfəsim kəsilir. Rəhmət istəyirəm, rəhmətsiz qala bilmirəm. Mənim boğuluram rəhmət olmayan yerdə. Bəziləri bu keçə gəliblər rəhməti hiss eləməyə. Və bilirsiniz necə ruh başlayır dirilməyə, rəhməti hiss eləyəndə. Bir çox adamlar niyə deyir, İlahi məni bağışla, bağışla dedikcə daha çox Allah sığal çəkir. O mərhəmətdən zövq alırlar. Bağışla sözü bəhanə olur ki, rəhməti hiss eləsinlər.